Salam, Əliyev Xeyrolla, 24 yaş, uzun müddət də eynək taxırdım, gözüm dəyişə zəif idi, insanlar hiss edə bilmirdim. Və Gülşən doktorun yanına gəldim, eczemədə lazer əməliyyatı keçirdim, ağrısız və sızsız, hal-hazırda görməyi çox gözəl görürəm, uzaqdan bütün insanları seçirəm, rahat həyat yaşayıram. Hamıya tövsiyə edirəm, gəlin əməliyyat edin, həyata daha gözəl baxın.